bir tane bir fragment gördüm o günler. Gördüm internet sayfasında baktım. Gördüm biri gelir kapını tepiliyor ki açsın o tarafa. Vurur tepiyle, yumruğla, gelir küreğle vurur açabilir. Biri çekir o tarafa kapının sende bu tarafa açılırmış. Götürür belə açırdı, kapının belə açılır, gir içeri. Səmanın da kapılarının açılmasının bir şərti var da, necə açılır? Bir şərti nədir? Adam insan ki atanın ananın üzünə bir məhəbbətlə baxdı, qapılar açıldı. Qapılar açıldı, fürsətdir adam. Dualar belə. 2. İndə nuzulil mətar. Yağış enəndə yerə. Yağış ki yağdı, rəhmət qapılar açılır. 3. İndə fəthi Babil Kəbə. Kəbə evinin qapısı açılanda. O müəyyən bir vaxtlarda qapısı açılır. 4. buyuru indən nikah. Nikah vaxtı. Nikah vaxtı Allahın rəhmət qapıları açılır. Ona görə o ana dua ilə söz nə gözəl. Axı bəzi evliliklər də elə bir çətinləşdirilib ki, cəmiyyətimizdə maşallah. Hələ yasımız da çətinləşib evlənməyə də adam ölməyə də qorxur. Bunlar necə olacaq vəziyyət? Adam evliliyi də elə bir çətinliyə salıblar ki, yo mənim qohum əqrabam baxacaq 100% falan şeyi almalıyam, bunu belə almalıyam, onu elə almalıyam, qohum belə var. Qohum sənə gəlib axırda kömək edəcək ki. Yaxşıları var, yaxşılaşsın. Sabah sən düşürsən borcu xərcinsinə. Nə çətinliyə sal özünü. O qədər çətinləşdirilir ki, ailə qurmaq da nə olur? Bu qədər yuvanır evlərdə, ailələrdə. Nə yaxşılar ki, ailələr bir-birlərini başa düşələr. Bu sadələşsə, biraz asanlaşsa evliliklər, çoxları subay qalmazdı. Qəlizləşdirilmişik özümüz. Süni şəkildə. Evliliyin mahiyyəti başqa bir şeydir.